Mayın 18-də Qaradağ rayonunda Sokarın Kaspian Drilling şirkətinin dəniz təchizat və logistika bazasında Heydər Əliyev adına yarım dalma qazma qurğusunun açılış mərasimi keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev mərasimdə iştirak edib. Dövlət Neft Şirkətinin Prezidenti Rövnək Abdullayev və Kaspian Drilling Şirkətinin Baş Direktoru Fərid Axundov dövlətimizin başçısına qurumun 1996-2016-cı illər ərzində fəaliyyəti, əməliyyatlar üzrə səmərəli vaxt cədvəlinin dünyanın digər qazma şirkətləri ilə müqayisəsi, həmçinin Heydər Əliyev adına yarımdalma qazma qurğusu barədə məlumat verdilər. Qurğunun Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin adını daşıması xüsusilə əhəmiyyətə malikdir. Ötən əsrin 70-ci illərindən başlayaraq Ulu Öndər Heydər Əliyev Xəzər dənizində qazma işlərinin sürətləndirilməsi məqsədilə müasir qurğulardan istifadə olunmasını daim diqqət mərkəzində saxlayıb. Ümumili liderin gərgin səyləri nəticəsində 1970-1980-ci illərdə ölkəyə şırf tipli qazma qurğuları gətirilib, müstəqillik illərində onlar yenidən qurularaq Dədə Qorqud və İstiqlal kimi üzən qazma qurğuları yaradılıb. Sonralar dənizin dərin hissələrində kəşfiyyat qazma işlərinin həyata keçirilməsi məqsədilə Dədə Qorqud və İstiqlal yarımdalma qazma qurğularında yenidən qurma işləri aparılıb, dənizdə suyun dərinliyinin 700 metr olan hissəsində qazma işlərinin aparılması üçün imkan yaradılıb. 2000-ci ildə inşa edilən lider qazma qurğusu isə dənizdə suyun dərinliyinin 1000 metr olan hissələrində kəşfiyyat quyuları qazmağa imkan yaradı. Prezident İlham Əliyev Sokarın və Kaspian Drilling şirkətinin rəhbərliyi, layihədə çalışanlar, həmçinin ölkədə pay bölgüsü sazişlərində iştirak edən xarici şirkətlərin nümayəndələri ilə görüşdü. Bugün ölkəmizin həyatında çox əlamətdar bir gündür. Yeni yarımdalma qazma qurğusunun istifadə verilməsini biz qeyd edirik. Bu hadisə münasibəti ilə sizi, bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bu, Azərbaycan neft sənayesində çox tarixi bir hadisədir. Çünki bugünə qədər Azərbaycanda bu boyda qazma qurğusu tikilməmişdir. Bu qazma qurğusunun inşaatında iştirak etmiş bütün işçiləri, əməkdaşları təbrik edirəm, onlara minnətdarlığımı bildirirəm. Şadam ki, belə bir nəhəng qurğu Azərbaycanda inşa edilib və bu qurğunun inşasında iştirak edənlərin mütləq əksəriyyəti Azərbaycan vətəndaşlarıdır. Və burada biz xarici tərəfdaşlarla növbəti uğurlu əməkdaşlıq layihəsini uğurla icra edilməsini görürük. Bu da əlbəttə ki, reallıqdır. Çünki uzun illər Azərbaycan xarici tərəfdaşlarla uğurlu əməkdaşlıq aparır. Azərbaycana qoyulan investisiyalar xarici şirkətlər tərəfindən qoyulub. Bu qurğuya qoyulan investisiyalar isə Azərbaycan dövləti tərəfindən qoyulubdur. Neftdən əldə edilmiş gəlirləri biz o cümlədən belə nəhəng layihələrə yönəldirik və bu layihənin icrası üçün həm Dövlət Neft Fondundan, həm Dövlət Neft Şirkətindən qoyulan vəsait haradasa 1 milyard dollara yaxındır. Yəni bu həm bizim gücümüzü göstərir, həm imkanlarımızı göstərir, həm də göstərir ki, Azərbaycanda neft sənayesi uğurla inkişaf edir. Xarici şirkətlər Azərbaycana sərmayə qoyulanda bizim əsas şərtlərimizdən biri o idi ki, Azərbaycanda bu sərmayələr eyni zamanda neft sənayesinin inkişafına xidmət göstərsin. Azərbaycanda iş yerləri yaradılsın, bizim işçilər yaxşı maaş alsın, onların peşəkarlığı artsın, onlar üçün təlim kursları keçirilsin və bugün biz bunu görürük. Bugün Azərbaycan vətəndaşları bütün əsas neft layihələrində uğurla işləyirlər və həm özləri üçün, həm ölkə üçün böyük fayda gətirirlər, fayda verirlər. Bu qazma qurğusunun yaradılması tarixi hadisədir və təsadüfi deyil ki, bu qazma qurğusuna Ulu Öndər Heydər Əliyevin adı verilmişdir. Heydər Əliyev Azərbaycan neft sənayesinin banisidir. Heydər Əliyev neft strategiyası bugün uğurla icra edilir. 94-cü ildə əsrin kontraktının imzalaması ilə Azərbaycan neft sənayesində yeni dövr başlamışdır. Bununla bərabər, hələ 70-ci illərdə Heydər Əliyevin rəhbərliyi ilə Azərbaycan neft sənayesi üçün çox önəmli addımlar atılmışdır. O cümlədən
Dərin Özüllər zavodunun tikintisi Ulu Öndərin təşəbbüsüylə 70-ci illərdə başlamışdır. Əgər o vaxt o zavod Azərbaycanda tikilməsəydi, amma yəqin ki, siz də eşitmişsiniz ki, başqa variantlar da var idi. Xəzərin digər sahillərində belə zavodun tikintisi nəzərdə tutulurdu. Heydər Əliyevin müdaxiləsi nəticəsində və onun qısələri nəticəsində Dərin Özüllər zavodunun tikintisi üçün yeri Bakı seçilmişdir. Və bu zavodun bugün ölkəmiz üçün, neft sənayesi üçün, ümumiyyətcə ölkəmizin inkişafı üçün əvəz olunmaz rolu var. Yəni, hələ 70-ci illərdə neft ayırma zavodlarının modernləşdirilməsi, digər layihələrin icrası Azərbaycanda neft sənayesinin inkişafına xidmət göstərir. O ki, qaldı müstəqillik dövrünə, əgər 94-cü ildə biz xarici tərəfdaşları Azərbaycana investisiyaya qoymağa cəlb etməsəydik, bugün Azərbaycanın ümumiyyətcə iqtisadi vəziyyəti tam fərqli ola bilər. 94-cü ildə əsrin kontraktının imzalanması tarixi hadisə idi və mən o günləri yaxşı xatırlayıram və burada bu mərasimdə iştirak edən hörmətli Xoşbəxt müəllimlə birlikdə biz danışıqlarda iştirak eləmişik. 94-cü ilin may ayında İstanbulda və 94-cü ilin iyul-avqust aylarında Amerikanın Houston şəhərində danışıqları aparırdıq ki, Azərbaycan üçün ən məqbul şərtləri biz təmin edək. Və eyni zamanda elə edək ki, xarici investorlarla qaçmasın və onlar üçün də yaxşı şərait yaradılsın. Və hesab edirəm ki, biz hər iki tərəf üçün məqbul variantı əldə etdik və gərgin danışıqlar nəticəsində 94-cü ilin sentyabrında əsrin kontraktı imzalandı və bugün uğurla icra edilir. İndi əsrin kontraktı imzalanmasaydı, indi Azərbaycan bu qədər inkişafa nail ola bilməzdir. Bunu hamı bilməlidir. Bizim uğurlu inkişafımızın əsas mənbəyi xüsusilə 90-cı illərdə əsrin kontraktıdır və o layihədən əldə olunan gəlirlər. Və biz gəlirləri uğurla digər sahələrə yönəltdik. Əlbəttə ki, neft-qaz əməliyyatlarının davam etdirilməsi prosesi getmişdir. Şahdəniz layihəsi 96-cı ildən başlayaraq uğurla icra edilir. Hal-hazırda digər layihələr üzərində biz işləyirik və Heydər Əliyev yarım dalma qazma qurğusu da çox perspektivli olan Abşeron qaz kondensat yatağında işləyəcək və əminəm ki, tezliklə bir neçə ilə Abşeron yatağından da biz yaxşı nəticələr görəcəyik. Digər perspektivli layihələrimiz də gündəlikdədir. Ümid, artıq orada işlər gedir. Babək layihəsi, Qarabağ layihəsinə yenə də xarici şirkətlər maraq göstərir. Vaxtı ilə kontrakt imzalanmışdı, ondan sonra ona ixtam verildi. Ancaq indi biz bilirik və xarici tərəfdaşlar da görürlər ki, Qarabağ yatağında da böyük ehtiyatlar var. Yəni, bütün bu işləri biz ardıcıllıqla edirik ki, ölkəmiz daha da güclənsin və ölkəmizə daha da çox gəlsin. O ki, qaldı icra edilmiş neft layihələrinə, indi onların hamısı uğurla icra edilir. Bakı-Tbilisi Ceyhan 11 ildir ki, fəaliyyət göstərir. Cənub Qaz Dəhlizi layihəsi uğurla icra edilir. Əminəm ki, vaxtı-vaxtında bu layihənin də icrasına biz nail olacağı, hər halda gələn il bu layihənin əsas hissəsi olan TANAP layihəsinin istifadəyə verilməsini biz qeyd etməliyik və buna biz əminəm ki, nail olacağıq. Mən bugün eyni zamanda xarici tərəfdaşlarla bizim əməkdaşlığımızı da qeyd etmək istəyirəm. Bu əməkdaşlıq çox sağlam təməl üzərində qurulubdur. Həm investor şirkətləri, həm kontraktor şirkətləri Azərbaycanda uğurlu fəaliyyət göstərirlər. Əlbəttə ki, onların öz korporativ maraqları var, bizim isə dövlət maraqlarımız var və bu maraqlar üst-üstə düşür. Və hesab edirəm ki, Azərbaycanda
harici investorlar için çok güzel şərait yaradılıb. Bütün kontraktlar qanun tərəfindən təmin edilir və bu da investorlarda inam yaradır. Beləliklə, bugün biz ölkəmizin tarixində yeni gözəl hadisəni birlikdə qeyd edirik. Bu nəhəng qazma qurğusu istənilən yerdə qazma işlərini apara bilər. Vaxtı ilə, yəqin ki, neftçilər yaxşı bilir, Sovet vaxtında 200 metr suyun dərinliyindən dərin dibə biz gedə bilmirdik. İmkan yox idi və bəlkə məhz buna görə biz Azəri Çıraq günəşli Şahdəniz yataqlarını bugün müstəqil Azərbaycan üçün qoruya bilmişik. Əgər o vaxt belə imkanlar olsaydı, o yataqlar da artıq əlimizdən gedəcəkdi. Necə ki, quruda bütün bizim əsas neft ehtiyatlarımız Çar Rusiyası zamanı və Sovet dövründə onların böyük əksəriyyəti tükəndi. Amma bu qurğu ilə biz istənilən yerdə qazma işlərini apara bilərik. 1000 metr suyun dərinliyində bu qurğu işləyə bilər və qazma dərinliyi mənə verilən məlumata görə 12.000 metrə bərabərdir. Çəkisi isə 26.000 tondur. Bax, bu rəqəmlər özlüyündə göstərir ki, nə qədər biz böyük bir layihəyə start verdik və eyni zamanda göstərir ki, bizim işçilərimiz, mühəndislər, fəhlələr nə qədər onlar yaxşı iş görüblər və sizi bir daha bu münasibətlə mən təbrik edirəm və sizə yeni uğurlar arzulayıram. Dövlətimizin başçısı Heydər Əliyev adına yarımdalma qazma qurğusunun açılışını bildirən düyməni basdı. Prezident İlham Əliyev tədbirin iştirakçıları ilə söhbət etdi. Sonra dövlətimizin başçısı qurğu ilə yaxından tanış oldu. Prezident İlham Əliyevə burada quraşdırılacaq sualtı əməliyyat aparatı barədə məlumat verildi. Bu aparat sualtı görüntüləri əldə edəcək və baş verə biləcək qəza zamanı zəruri funksiyaları yerinə yetirəcək. Prezident İlham Əliyev ölkəmizdə həyata keçirilən yeni neft-qaz layihələri ilə əlaqədar yaranmış tələbatı nəzərə alaraq Xəzər dənizində analoqu olmayan 6-cı nəsil qazma qurğusunun yaradılması haqqında göstəriş verib və bu layihənin icrasını daim dəstəkləyib. Azərbaycanın iqtisadi və sənaye potensialının daha da möhkəmləndirilməsində mühüm rol oynayacaq. Bu qurğunun tikintisi Respublikamızda həyata keçirilən iri infrastruktur layihələrindən biridir. Qurğunun tikintisi 2013-cü il iyunun 4-də Caspian Drilling və Singapurun Keppel Fields şirkətləri arasında podrat müqaviləsi çərçivəsində aparılıb. Layihənin iqtisadi əhəmiyyəti nəzərə alınaraq maliyyələşmənin 90% Dövlət Neft Fondu və 10% isə SOCAR tərəfindən icra edilib. Qurğunun inşaat işlərinin idarə edilməsi, dizayn mühəndislik işlərinə nəzarət, müvafiq təchizatlar və alqı-satqıların təşkil edilməsi isə SOCAR-a məxsus Caspian Drilling şirkəti tərəfindən həyata keçirilib. 2013-cü il sentyabrın 20-sində Neftçilər günündə Prezident İlham Əliyevin iştirakı ilə Bakı Gəmi Qarma zavodunda qurğunun aşağı üzən gövdəsinin pantonlarının inşasına başlanması ilə bağlı mərasim olub. Həmin ilin dekabrında isə Bibi Heybət ərazisindəki tərsanədə qurğunun yuxarı gövdəsinin inşasına başlanılıb. Qurğunun tikintisi 2017-ci ilin mayında tam yekunlaşıb. İstismara verilən yeni qurğunun imkanları əvvəlkilərlə müqayisədə daha genişdir. Dünyada öz texnoloji keyfiyyətləri və qazma xüsusiyyətlərinə görə unikallığı ilə fərqlənən bu qurğu qazma əməliyyatları üçün ən müasir avadanlıqla, o cümlədən böyük həcmdə avtomatik idarə etmə sistemi ilə təchiz edilib. Ümumi uzunluğu 106.5, eni 69.5, hündürlüyü isə 130 metr olan qurğunun ümumi çəkisi 26.000 tondur. Dənizdə suyun 1000 metr dərinliyə qədər hissələrində qazma əməliyyatları həyata keçirə bilən qurğu ilə qazılacaq quyunun maksimal dərinliyi 12.2000 metrdir. Bu göstərici ən dərin quyuları belə qazmağa imkan verir. Bundan əlavə, qurğunun müasir avadanlığı qazma işinin indikindən 4 dəfə daha sürətlə aparılmasını təmin edir. Dövlətimizin başçısı yarımdalma qazma qurğusunun yaşayış bloku da oldu. Burada Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin ölkəmizdə həyata keçirdikləri neft strategiyasından bəhs edən fotostend var. Yaşayış blokunda ofis, yataq, istirahət və kompüter otaqları yaradılıb. Blok yeməkxana, camaşırxana, idman otaqları, kinoteatr, kitabxana və konfrans zalı ilə təchiz edilib. Heydər Əliyev adına yarımdalma qazma qurğusu dünyada 1400 atmosfer sistemi texnologiyasına sahib olan ilk və yeganə qurğudur. Onun yük götürmə qabiliyyəti 5600, su tutumu isə 47500 tondur. Qurğuda 160 nəfər işçi heyəti çalışa bilər. Bu 6-cı nəsil yarımdalma qazma qurğusunun tikintisində 2400-ə yaxın insan çalışıb ki, onların da təxminən 80% Azərbaycan Respublikasının vətəndaşları olub.